Bu kadar arzu kamın bardağımızı kaldırıyor hep de. Her şey hazır değil. Alması kalır mı? Düşmeyin aşağı. Çağırın bir an. Dedim bir seninle meslekleşim de gelsin gelmesin. O zaman ayıp çağır da benim gizli iş görüyor. Gelsin otursun. Arzu bir de Almaz Hava çağır. Nicat'a da deyin ki sakit otursun. Telefonu ver eline oynasın. Sesi çıkmasın. Ne? Az telefon verin. Ona başı harap olacak telefon. Bu da neyli mi? Telefonsuz diyen burada. Kaçır el oraya bırak. Geldi diyorsun. Zöhrü hala çayları ben getireyim. Ha, sen kalk otur yukarıda Arzu getirir. Git. Git. Bak o şahada bak. Git. Onsuz da hazırlayın. Yukarıdayım. Hoş geldin sen standart ses. Akşamınız hayır Zöhre Batı. Her vaxtın hayır. Hoş gelmişsin. Hoş günler üze gelen. Eyleş eyleş standart. Geç oğlum geç. Ne var ne yok nece söz? Be gördüğün kimi. Şükür Allah. Şükür çabuk. Zöhre Batı. Beli. Ben çok istedim ki rahmetliğin sağlığında onunla kohum olup. Çünkü biz onunla kardeş olmuşuq. Allah rahmet eylesin yüzüne. Ölenler üzere. Allah ölenler üzere de rahmet eylesin. Sağ ol. Davud, maşallah, hiç yerde atasının olmadığını hissettirmiş. Ben ondan çok razıyım. Allah seninle razı olsun. Üzüne göre demirəm. Davud bir denedir. Belə baxanda mənim də neçə oğlum var ki bəyəm. Talih xaricdədir elə. Hə, xaricdədir. Elxan da burada təkdir. Ona da bir arxa dayaq lazımdır. Mən fikirləşdim, götür qoy elədim. Sizdən yaxşı adamın qapısına gedəcəyəm bəyəm. Sağ ol. İslam dayı, sağ ol. Ne deyim mən, ne deyə bilərəm? Məsləhət səndir. Qohum olarıq, inşallah. Davud da gələr, başlayar mənə yanımda işləməyə. Mən də hər şeyi ona emanət elərəm. Daha gedib özü üçün iş gücü axtarmasın. O boyda obyektlərim qalıb orada. Hamısı qurban deyə ona. Nə deyirsiniz, Zöhrə bacı? Nə deyim, ay qardaş? Nə deyim, ay qardaşım, hiç bilmiyorum. Yaxşı olar. İnşallah. Bizim Xumarı da Davud'un xətirin çox istəyirdi. Ya Allah rəhmət eləsin, yaxşı insan. Allah rəhmət eləsin Xumarıya. Allah dünyasını versin. Allah ölənlər üzrə rəhmət eləsin. Arzu! Diyan, mən özüm indi çayları gətirəcəm bir deyək. Diyan, özüm Gülşen kömək elə mənə. Nə olub? Necə nə olub? Gülşen nə olacaq bu işin axırı? Kömək elə mənə. Mən nə bilim ey? Mənə nəsə elə bilmirəm. Get poz bu işi, nəsə elə. Ay Səmay, mən heç nə elə bilmərəm. Sən də ağlı başıma yıx keç otağıva. Nə keç otağıva? Nə danışırsan, nə sən? Nə keç otağıva? Gülşen bir şey elə mənə kömək eləməyə məcbursan sən. Mən heç nəyə məcbur deyiləm. Elə oldu, hə? Heç nəyə məcbur deyilsən, kömək eləməyəcəksən. Onda mən də düşəcəm aşağı hamıya, Turalla aramda olanları deyəcəm. Dəlisən? Mən dəli deyiləm. Niyə hər şeyin əzabını mən çəkməliyəm, hə? Niyə hər şeyi mən çəkməliyəm? Niyə hər şey Samayənin üstünə qalmalıdır, niyə? Mən gedəcəm aşağıya, hamıya deyəcəm ki, Turalla aramda nə olub? Qutarsın, getsin də bu iş. Onsuz da hər şey mənim üstümdədir. Davud məni öldürəcək də, qoy öldürsün, qutarsın. Səmay, ağrı başıma yıx. Olmaz belə şey. Sənə elçi gəliblər. Zəng elə, zəng elə Turala. Olmaz. Zəng elə Turala denən gəlsin, məni götürsün. Deyirəm ki, olmaz. Niyə olmur, ha? Niyə olmur? Gülşən, bir şey elə, mən bilmirəm, bir şey elə. Davud onsuz da gec tez biləcək. Öldürəcək, ölmək ölməkdir. Dəs elə. Get nə istəsən də aşağıda, amma Turalın adını çəkmə. Çəkməyim? Bax, elə aşağı düşüb Turalın adını çəkəcəm, görərsən sən. Qurban olma eləmək şey. Nə qurban olum eləmə, deyirəm ki, hər şey mənim üstümə qalıb. Nə sağ olacaq, Davud öldürəcək məni. Niyə başa düşmürsən? Səmaya, get danışaq. Gülşən, Gülşən. Səmaya.
işler. Burak, sana yalvarırım. Kurban ol değilim. Ben çekme, şu kararımı vermişim. Ben çekme. Diyesen söhbəti mən çox uzattım. Biz Davud'la öz aramızda danışmışıq. Yəqin ki sizin de haber öz var. Bəli, var. Çok yaxşı. Gülşen. Gülşen! Ne iledin? Gülşen! Gülşen! Ay, ay. Ay Gülşen! Gülşen! Sen demedin kızı? Arzu ben elemedim, vallahi ben elemedim. Gülşen! Gülşen eşit sen beni. Davud ehtiyatlı ol, belki beynin silkeleri. Ben gülüm Arzu. Arzu git su getir. Gülşen! Biraz, Gülşen. Biraz açılın hava değsin de kıza. Ama terpenme ne bu? Dokma. Nebzi vurur. A döşdüyə misə git su gətir də. Ata sənə. Ay Davud belə olmaz. Həkim çağırmaq lazımdır. Nə həkim var? Nə həkim? Həkim gəlsin. Dalıcanda polis onu istəyirsə. Ya nə danışırsan nəsə? Həkim çağırmaq lazımdır. Da həkim çağırın da. Mən bu saat çağırıram. Hə? Gülşən. Gülşən. Açarda qaldın arzu su gətir. Gəldim. Gülşən. Ay Gülşən. Bax. Ay Gülşən. Ay oldu. Ay oldu. Nəfsdə var. Yaxşı qurtardı. Şükür Allah.